Sumqayıtda 5 mərtəbəli yaşayış binasında yanğın baş verib. Hadisə şəhərin 34-cü məhəlləsində 8/25 saylı binasında qeydə alınıb. Blokların birində pilləkən qəfəsində quraşdırılmış 3 ədəd su sayğacı yanıb. Yanğın nəticəsində ətrafda olan qaz sayğaclarına da ziyan dəyib. Hadisə yerinə yanğın söndürənlər cəlb olunub və yanğının qarşısı alınıb. Mənzillər yanğından mühafizə olunub. Hadisənin baş vermə səbəbləri araşdırılır.